El-Fecr Dan yeri suresi Mekke'den nazil olmuştur. 30 ayettir. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Vel-fecr And olsun dan yerine. Her gününden yerine veya bayramlarından yerine Yahut süb namazına Ve and olsun on geceye ilin en yakşı vahtarı olan zilhicce ayının ilk Yahut ramazan ayının ahır on gecesine şəfî və vetr. Və ond olsun cütə və təkə. Erkəy və dişi olmaqla cüt olan bütün məxluqlara, tək olan Allah-a və yaxud gecənin axırlarında qılınan şəfi və vetr namazına. Valleyli izâ yasr. Van olsun sübhə tərəf keçib getməkdə olan gecəyə ki Allah kafirlərə əzab verəcəyidir. Hal fizanika qasamul li hijr Ağıl sahibi olan üçün bu işlərdə bir and var mı? Bəli. Bu işlərin şərəfətindən və sirlərindən ağah olan kəs üçün and vardır. Ən mən tərkəyfə'al rubbuka bi'ad. Məgər qəlb gözü ilə görmədin və bilmədin ki, sənin Rəbbin Hudun ad gövmə ilə necə rəftər etdi?

Elə bir şəhər ki, onun bənzəri şəhərlər arasında bəşər əli ilə yaradılmamışdı. Osmanu'l-ladinəb-səxrəvil-vad. Omanla Xəzər Moğot arasında olan o vadinin sinəsində qayaları yarıb evlər tikən Samudla Salihin gövmə ilə. Ve Fir'aun zil-outan. Və güclü qoşunları olan, yaxud çadırlarda istifadə olunan və məhkum olanlara işkəncə vermək üçün işlədilən mıxlar sahibi olan Fir'onla Ən-nəziyə təğavvə fil-bilad O kəsilər ki, şəhərlərdə təvriyan etdilər. Və aktəru fil-fəsad Və oralarda çoxlu fitnə fəsad törətdilər. فَعَلَيْهِم رَّبُّكَ سَوْطَ عَذَابٍ بلalilə Rəbbin onların başlarına müxtəlif əzabların qamçısını endirdi. İnna rabbəkal bilmirsad حقيقة ذا شان رابين أنر نزارة در. فأما الإنسان إذا ما ابتلاه ربه فأكرمه ونعمه فيقول ربي. <applause> kərəman Amma insana gəldiyi də nə zaman Rəbb-i onu imtahana çəksə, ehtiram göstərsə və nemət bəxş etsə, deyər Rəbbim mənə əziz tutmuşdur. Hər bir işə izin vermişdir. Wa anma ابتلاه فقدر Amma ne zaman onu imtihan edip ruzisini azalsa Rabbim beni alçattı diyer. Gel Bəllatukrimun elyetim Belə deildir. Cuman edirsiniz ki, nemətin çoxluğu əməldə azadlıq verməkdir, onun azlığı alçaldılmaq. Həm gumanınız yanlışdır, həm də əslində siz yetimə ehtiram göstərmirsiniz.

Böz mirasınızı başqalarının mirası ilə birgə yeyirsiniz. Hər bir mirası dünyadan gedən şəxs həmin malı halal və haramına varmadan toplamış olsa belə mənimsəyirsiniz. وَتُحِبُّونَ الْمَالَ حُبًّا جَمًّا ve dünya malını lap çok sevirsiniz. Keza Bele değildir. Sizin güman ettiğiniz kimi değil. Bu yerin yükseklikleri Ardıcıl bir-birinə çırpılıb parça-parça olacağı və yer saf və dümdüz şəkllə düşəcəyi zaman Rəbbinin təkid etdiyi əmri və cəlalının mütləq hakimiyyətinin təcəllisi yetişəcəyi və mələklər məhşər səhnəsinə enib səf-səf gələcəyi və Cəhənnəmin yaxına gətiriləcəyi gün məhz o gün insan təvhid həqiqətlərini Yaradılış və şəriət məqsədlərini xatırlıyar. Amma bu xatırlamaqdan ona nə fayda? O, "Kaş ki mən öz əbədi həyatım üçün əvvəlcədən yaxşı aməllər göndərmiş olaydım" deyər. Beləliklə o gün heç kim onun Allahın əzabı kimi əzab verə bilməz. Elə bir əzab ki, dünyada heç kim onun mislini edə bilməzdi və heç kim onun kimi zəncirləyə bilməz ey təqvanın kamalı sayəsində arxayın olmuş nəfs elə bir məqama yetişmiş nəfs ki həvai həvəslər və şeytanlar onu azdırmağa qadir deildir dön rəbbinə sən ondan o da səndən razı olaraq mənim bəndələrimin zümrəsinə daxil ol və mənim cennetime dahil ol.''